Hər vaxtınız xeyr olsun. Sədaq gündəm efirdədir. Bu gün 2 aprel Azərbaycan ordusunun şanlı aprel zəfərindən 5 il ötür. 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə və gün ərzində bütün cəbhə boyu Azərbaycan mövqeləri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən güclü artilleriya atəşinə məruz qaldı. Ermənistan təxribatının qarşısının alınması məqsədi ilə və mülki əhalinin təhlükəsizliyinin təmin olunması məqsədilə Azərbaycan silahlı qüvvələrinin komandanlığı tərəfindən təxirəsalınmaz cavab tədbirlərinin keçirilməsi barədə qərar qəbul olundu. Nəçədə 4 günlük döyüşlər zamanı Azərbaycan silahlı qüvvələrinin birləşmələri Talış kəndi ətrafındakı yüksəklikləri eləcə də Seysulan məntəqəsini azad etdi. Strateji əhəmiyyətli Lələtəpə yüksəkliklinə nəzarəti ələ keçirildi. Bu möhtəşəm zəfərimizdən 4 günlük aprel döyüşlərinin başlanmasından düz 5 il keçir bu gün. Sada gündəm efirdədir və bu gün biz həftənin gündəm xəbərləri ilə bağlı müəyyən şəhərlər olacaq müzakirələr edəcəyik. Belə ki bir son dəqiqə xəbərini çatdırmaq istəyirəm. Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonundakı bağçaların fəaliyyəti ilə bağlı qərar verilib. Aprilin 5-dən Bakı başda olmaqla sözgedən şəhər və rayonlarda və özəl məktəbə qədər dövlət və özəl məktəbə qədər təhsil müəssisələri bağlanır. Yəni bağçalar bağlanır. Bununla bağlı məlumatı Bakı şəhər icra hakimiyyəti təsdiqləyib, dünən Təhsil Nazirliyinin 5 şəhər və 1 rayonda ümumi təhsil məktəblərində tədris və təlim tədriyə prosesinin distant, yəni məsafədən formada təşkil olunacağı ilə bağlı məlumat yayılmışdı. Yəni aprelin 5-dən etibarən məktəblər bağlanma ilə bağlı qərarı biz artıq dünən bilmişdik. Bu gün isə bir son dəqiqə xəbəri ilə bağçaların da bağlanması xəbərini artıq eşitdik. Mən sizə indi məlumat verdim. Təbii ki, bütün bu pandemiyanın ə, yenə artıq ikinci ilində yol xurcuqluq sayının artması və statistikalarla bağlıdır ki, müəyyən artıq addımlar artmaq. Gərəkdə də indi biz bu günkü mövzumuz da məhz bununla bağlıdır. Mən irəliyən dəqiqələrdə qonağımızı təqdim edəcəm və bununla bağlı müzakirələr eləyəcək e, digər 2 e, xəbəri çatdırmaq istəyirəm, hansı ki, bu həftənin mediyada mövzу olan xəbərlərdən biridir. Eyni zamanda ilə bu gün çıxan xəbərlərdən ə, oxumaq istəyirəm. Ə, Prezident İlham Əliyev ə, Əhməd, Əhməd Əhmədzadəni vəzifəsindən azad edib, ə, bununla bağlı imza məlumat sərəncamda deyilir. Əhməd Cuma oğlu Əhmədzadə Azərbaycan Melarasiya və Su təsərrüfatı açıq səhmdar cəmiyyətinin sədri vəzifəsindən azad edilsin. Bununla bağlı Azərbaycan Respublikasının prezidenti sərəncam imzalayıb Növbəti xəbərlər gündəm xəbərlərlə mən mediyada nəzər salıram. Azərbaycan Respublikasının Milli Məclisinin sabiq deputatı Rafail Cəbrayilov həbs edilib, bu barədə baş prokurorluqdan daxil olan məlumatda deyilir. Azərbaycan Respublikası Milli Məclisinin 3-cü, 4-cü, 5-ci çağırış deputatı olmuş Cəbrayilov Rafail Qamil oğlunun öz qulluq mövqeyindən istifadə edərək küllü miqdarda ziyan vurmaqla dəla duzluq törətməsi və digər faktlar üzrə cinayət məcəlləsinin müvafiq maddələri ilə baş prokuror yanında korrupsiyaya qarşı mübarizə idarəsində cinayət işi başlanmaqda ibtədaı istintaq aparılıb. Belə ki, Rəfael Cəbrayilovun deputatların fəaliyyətinin tənzimlənməsi sahəsində quvvədə olan kamunvericinin tələblərini əssasen vəzifələrini yerinədətmə olduğu halda öz qulluq mövqeyindən istifadə etməklə aldatma və etibardan sui-istifadə yolu ilə özgə əmlaçını ələ keçirilməsinə dair əldə edilmiş kifayət qədər sübutlarla əssasen müəyyən olunduğundan ona Cinayət Məcəlləsinin 178.3.2 küllü miqdarda ziyan vurmaqla dələdudz dələdüzlüyü maddəsi ilə ittiham elan edilmiş və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Beləliklə bu həftəyə olan gündəm xəbərlərini mən sizin diqqətinizə çatdırdım. Bugünkü mövzumuz sizə təbii ki, koronavirus və bu virusun hazırda intensiv fəaliyyəti və yoluxma sayı artıq 2 minlərin üzərindədir bəyin addımlar atılır və qapanmalara getmək üzrəyik. Qapanmalar olacaq mı, yoxsa yox? Təbii ki, bu barədə e, bu sahənin mütəxəssisləri danışdılar. Yaxşı olar, virusun hal-hazırkı gücündən danışmaq lazımdır. E, mübarizəmizdən aparmalı olduğumuz mübarizədən danışmalıyıq. Qonağım var, qonağım tibb üzrə e, fəlsəfə doktoru, həkim infeksionist Vüqar Cavacada. Doktor, xoş gəlmisiniz. Xoş gəlmişəm. Doktor artıq rəqəmlər xüsusilə də bu Novruz bayramından sonra olan bir rəqəmlər 2 minlərin üzərinə qalxdı. Ölüm halları da kifayət qədər var. Belə dəyək də bizim müəyyən adətənələrə, bayram addətlərinə əsaslanaraq müəyyən getgərlər oldu. Təbii ki, insanlarımız müəyyən toplaşmalara getdilər. Kafey və restoranlarda, təbii ki, həm evlərdə bayram adətləri yaşandı, amma bunun hazırda biz belə dəyək cəzasını çəkməkdəyik və yoluxmalar artıb, ömrükdə sualım bey məscərlə virusun hal-hazırda xarakteristikası dəyişibmi və mutasiyaya uğramış virusla Azərbaycan necə mübarizə aparır hazırda? Ə, tamamilə demək olar hər tərəfli izah elədiniz. Bəli, hazırda yoluxmalar görürük ki, kəskin şəkildə artır. Onu da qeyd edəyim ki, biz fevral ayından proqnozlaşdırırdıq ki, hər hansısa ki mart ayında yoluxmalar artacaq və digər tərəfdən də ilin əvvəllərindən e, Britaniyada yeni bir mutasiya olmuşdam yaylarda onun ölkəmizə gəlmə təhlükəsi vardı və insanlar xəbərdarlıq olunurdu ki, e, təbii cə karantin qaydalarına riayət olunsun və bayram günlərində insanların evdə olması bir-birilə dediyiniz kimi daha çox qonaq gəlməsi və qapalı məkanlarda daha çox vaxt keçirməsi yoluxmaların artmasına səbəb oldu. Sanki bir epidemik alovlaşma baş verdi. Mart ayının statistikasına bizə gəl baxsaq, martın əvvəllərində təqribən yoluxmalar 200 nəfər civarında idisə, bu gün yoluxmalar artıq 2200 nəfər civarındadır. Yəni bir ay ərzində yoluxmalar təqribən 10 dəfə yüksəlib. 10 dəfə yüksəlib. Və e, mən hesab eləyirəm ki, e, bunu bu qədər yüksək olması, indi bu mənim öz şəxsi fikrimdir. Ola bilsin ki, bir tanə işləmə ilə bağlı ola bilər, çünki bir, bir ay ərzində e, yoluxmaların 10 dəfə artması bu eptemik cəhətdən bir az yüksək göstəricidir. Bu artıq eptemik alovlaşmadır və bunu göstərir ki, qarşıdakı növbəti həftələrdə artım gözlənilir və ə, biz bunun ə, sonra azı nəticələrini yaşaya bilərik. Ümumiyyətlə biz keçən ay da deyirdik ki, fevral ayında da deyirdik ki, bir tənə eştamı, deməli geniş yayılma xüsusiyyətinə malikdir. Yəni kontaq göz infeksiyasıdır. COVID-19 ə infeksiyasına baxdıqda əslində bu COVID-19 infeksiyası ilə mutasiyonmuş bir forması. Onda deyim ki, COVID-19 infeksiyasının çox saylı mutasiyonmuş formaları var. Sadəcə onlar bir tərəfi daha kontaqtözdür, yəni yolxuzluq xüsusiyyəti Şürəti öz, çoxdur. bəli, özü öz, öz əvvəlləsinə məxsus olan COVID-a nisbətən çoxdur, 60-70%ə bərabərdir və bu da insanları ə, qısa zamanda geniş əhali kütləsinin yoluxmasına səbəb olur və digər bir tərəfdən əvvəllər də deyildiyi kimi və hal-hazırda da biz görürük ki, e, yoluxma sayı artdıqca təbii ki ölüm sayı da artır. E, son vaxtların statistikalarına baxanda biz görürük ki, ölüm ölümlər e, sayı da artır. Təbii ki, bunları birbaşa bu e, hal-hazırda yayılan infeksiya ilə birbaşa e, deyək ki, ağır gedişlərə bağlanmazdı. Burada bir növ də evdə sərh müalicələr də rol oynayır ki, məsələn doktor xüsusi təqib edir. Və digər bir tərəfdən hal-hazırda ki, mart ayında yayılan bu infeksiya e, əvvəlcə Aylara baxanda, tutaq ki, payız ayına baxanda bir az özəlliklərini hiss eləyirəm. Və biz artıq görürük. Xəstələr qısa zamanda ağırlaşır, yüksə temperaturla gedir. Əlamətlər daha kəskin şəkildə bürüzə verir. E, tutaq belədir, payız aylarında e, insanlarda temperatur daha çox 37, 38 dərəcə ərazı olursa, artıq biz indi 40-lar üzərində, 40-41 dərəcə xəstələrdə temperaturu görürük. Əgər payızda e, xəstə-xəsəlin ikinci həftəsindən ağırlaşır, də artıq birinci həftəsindən ağırlaşır. Və yaxud da ki, əvvəllər ikinci həftədən kompyuter tomoqrafiyada müəyyən dəyişənlər e, meydana gəlirsə artıq birinci həftədə həftəsindən biz yə, hətta ikinci, üçüncü gündən biz bunu müşahidə edirik. El bəli, elə isə buzulmuş şüşə dediyində yəni bəli, buzu şirin, bəli, cək daha cək daha, cək daha tez əmələ gəlir. E, və digər əsas Yunanı ondan ibarət ki, və bu gün müşahidələrimlə də görürəm ki, aparılan müalicə əvəz şişməyə effekt vermir. E, yəni biraz müalicə çətin təbirlərir. Sanki infeksiya bir müalicə bir aqressiya göstərir. Bunların təbii ki, hesab edirəm ki, burada bir neçə faktor var. Çünki insanların əvvəlcədən müxtəlif profilaktik məqsədlərlə müxtəlif dərmanların qəbul etməsi bu immun sistem fəaliyyətinin aşağı düşməsinə səbəb olub ki, hazırda da infeksiyanın ağır gedişini biz müşahidə edilir. Bəli, bir tanə əlam geniş yayılır. Təchbizdə, dəyə şey indi biz tam klinik olaraq deyə bilmərik bu bir tanə əlamdır. Bunun deyilməsi mütləq molekulyar genetik müayinə usulları ilə PCR müayinəsi aparılmalıdır. Amma əvvəlcə ailələrə baxanda biz görürük ki, yoluxmalar daha çoxdur. Digər bir tərəfdən dedim ki, payız aylarına tədricən artar, 4000-5000 civarında yüksəlir. Bunun üçün ə, belə də artımlar sentyabrın axırından başladı və dekabrın təqribən səfirməsindən sonra 4-ü yoxsa 18-si sərt karantin tədbirə tətbiq hə. olunub. 1-2 ay, 2 ay, yarım vaxt keçdi. Bu artımlar gəldi bu həddə çatdı ama mart ayında isə heç bir ay tamam olmamış yoluxmalar 10 dəfə artıb. Bu gün yoluxmaların saynatması təsdiq etək bizim ölkədə, deyil. Qardaş Türk ölk Respublikasında da keçən ay göstəricilərinə ilkin olaraq martın əvvəllərindən baxdıqda 4000-ci var idisə, bu gün artıq 40000-ci 40 var. Bəli, Türk artıq rekord qırdı. Bu anti-rekord deyək bunu. Bəli bəli. Yəni, bəli, bəli. Yəni digər ölkələr üçün elədir. Bəli, bəli. Ukraynada da elədir, Rusiyada da elədir, Gürcüstanda da artımlar var. Ümumiyyətlə Avropa ölkələrinin çoxsunda artıq yenidən bilirsiniz ki, qapanmalar eddilər və yoluxmaların sayı çox sürətlə artır. Doktor bir məsələyə toxunmaq istəyirəm. Bu gün insanlarımız televiziyalarda həkimlərin dilindən müəyyən şeylər eşidildi ki Britaniya ştanbı, Cənub Afrika ştanbı indi bir çox yayılmış. Nədir bu Britaniya ştanbı? Virus necə mutasiyadır? Yəni bu gün ekran qarşısında olan tamaşaçılarımız bunu bilmək istəyirlər. Yəni onun təhlükəliyi necə olur ki, bu mutasiya edir bu virus? Bilirsiniz, mutasiya edəndə insanlar biraz qorxur, çəkinir, biraz belə panikaya düşürlər. Əslində mutasiya viruslar və eyni zamanda bakteriyaların həyat tərzidir. Onlar daim olaraq artır, çoxalır. Hər dəfə artıb çoxalıb bölündüycən Ee, biraz ona genetik quruluşlarında dəyişicilik olur. Virusun COVID-19 e, e, belə də deyək ki virusunun koronavirus infeksiyasının virusun quruluşunda 30 minlə yuxarı müntəşir var. Onun ə, belə deyəsə quruluşu, biologiya quruluşunu təşkil edir. O 30 minnə artıq zulualla hər hansı birinin də quruluşunda biraz dəyişiklik, mutasiya deməkdir. Burada Hı. yəni qeyri-adi bir şey yoxdur. Yəni virus bölündücə dəyişikliklər olur. Amma məsələn imarı ki virusla bölündücən və ya da bakteriyələ bizim bir sıra böyük əksər hallarda bunlar kontaqgiozluğu zəiflətməyə doğru. Yəni yolxuzluq xüsusiyyəti zəiflətməyə doğru gedir. Amma koronavirus infeksiyasında isə bir tərəf istamında kontaqgiozluq artmağa doğru gedib yəni yolxuzuluq xüsusiyyəti artmağa Hı -hı. doğru gedib. Ee, ki daha çox insanlar, yəni COVID-ə baxanda 70% daha çox yolxuzluğa səbəb olur. Yəni mutasiya e, deyəndə belə deyək ki, e, qorxub panika düşmək lazım deyil. Bu yenilənmiş versiyasına çəkilir. Belədir. Be, be, sadə dildə deyək, desək ki, bir ailənin tutaşı 5 övladı var. Beşi də hamısı bir-birinə oxşamırsa, fərqli xüsusiyyətləri. Amma belə deyəsə genetik cəhətdən bu hamısı bir-birinə oxşayırlar. Bəli, doktor. Xüsusilə bir ə, məsələ var ki, bu vaksinasiya prosesi artıq başladıldıqdan sonra əhalinin bir qismi artıq vaksinasiya, vaksin ə, vurulur və müəyyən şaiələr, müəyyən söhbətlər gəzir ki, vaksin olunmuş şəxslərdən yoluxma ehtimalları və yoluxanlar varmı və s. Bununla bağlı ə, demək istərdim. Ümumiyyətlə ə, vaksin ə, koronavirusun sığortasıdırmı, yoxsa necə başa düşündürlər bunu? Ə, ümumiyyətlə vaksinin aktuallığı ondan ibarətdir ki, vaxsinə biraz belə deyək də tarixə nəzər salsaq bir çox infeksiyaların kökünü məs vaksinləsə vəsitası ilə tarixdən silinib. Və hal-hazırda müşahidə edirik. Sonuncu tutaq təbiz çiçək infeksiyası iki pandemiyası olub. Hal-hazırda təbizdə ümumiyyətlə yer üzündən belə də bir infeksiya kimi ləğv olun. Vaksinin sayəsində. Və digər bir misalda çəkə bilərəm ki, uşaqlarda polio milit xəstəliyi əvvəllər vaksindən əvvəl polio militə tutulan uşaqlar ömür boyu şikəst qalırlar, amma artıq vaksin səylənir deyən belə xəstələr bizə rast gəlmirik. Vaksinası süni ə, aktiv immunitet yaratmaq üçün necə? İnsan sabah ə, virusla qarşılaşanda yol xanda onu xəstələnməsin, çünki qanda bir süni yolla vaksin, belə deyə vaksin yerdəyi immunitet yaradırıq. Ə, yəni insan törəci ilə rastlaşanda xəstələnməsin və ya da xəstələnənsə bunu asimptom, belə desək, yüngül keçirsin. Hı -hı. Və digər bir ə, ən əsas tərəf odur ki, ölüm hallarında ə, belə də çoxçu şəkildə azalmalara gətirib çıxarsan. Sualı konkret versəm, vaksin olunmuş şəxs nə qədər müddətdə asimptomatik yox simptomatik keçirə bilər artıq? Belə də deyək, vaksin olunmuş şəxslər şəxsdə təcrübə göstərir ki, bunlarda təqribən 1-6 ay müddətində immunit formalaşır və 6 aydan sonra ə, deməli yoluxma halları müşahidə edilə bilər. Bunu ə, təcrübə ola deyə bilərlər. Ki, insan təbiə olan koronavirusun infeksiyasına yol xur və 6 ay müddətində əməliyyə ilə immunitet onu 6 ay müddətində qoruyur və 6 aydan sonra təkrar xəstələnir. Və belə hallar artıq iki dəfə xəstələnmə halları müşahidə edilir. Hətta bu təbii yolla immunitet qazanan şəxslərdə də bəli. bəli, təbii yolla immunitet qazanan qazananlarda əgər 6 ay müddətində davam eləyirsə, məniməsə bilirəm ki, süni yolla ə, biz yaratdığımız immunitetdə biraz o müddət qısa olmalıdı. Qısa bir maraqlı məqam var. E, doktorun söylədilərinə bir çıxarış çıxarmaq istəyirəm ki, əgər siz e, koronavirusa yoluxmusunuzsa e, və artıq sağalmışsınızsa, üzərindən 6 ay keçibsə, mən yoluxmuşam, məndə o antitelər yaranıb, immunitet var artıq deyə vaksin vurdurmuram deyə bir şey yoxdur. E, mütləqdir ki, o sizi bir neçə ay qoruya bilər. Mütləqdir Bəli. ki, siz də vaksin olunmalısınız və bu deyə de, belə deyək də, de, təbii yoldan əlavə vaksinasiya vasitəsilə də sizdə immunitet e, yaranmalıdır. Bilməsən qeyd elədim ki, xəstəlik keçirən insanlarda immunitet formalaşdırılırlar. Onlar 6 ay müddətində vaksinasiya cəlb olunmur. Çünki təbii yolla immunitet yarana bilər. Yəni onun üçün onlar e, cəlb olunmur. Vaksin olan şəxslərində də e, vaksin orqanizm verir, cavab reaksiyası belədir. İmmunitetin nə dərəcədə formalaşması bu fərdi xüsiyyətdən asılıdır. İnsan ola bilər ki, immunitet vaksinasiyadan sonra zəif yarana bilər. Bu insan 2 ay, 3 aydan sonra xəstələnə bilər. Amma insan da ola bilər ki, immunitet daha güclü yarana və onu bir müddətə qoruya bilər. Bəli oturmən məsələn bir elan saytlarına baxanda müəyyən qədər qarşıma çıxır ki koronavirusu ev şəraitində müalicə edirəm. E, Koronavirusla bağlı məsələn bu elanlar var ki, e, ev şəraitində müəyyən e, reseptlər yazıram, e, müalicəsini tətbiq edirəm. Bu tip elanlar var. Hansı ki, e, tibb bacıları, hətta e, ümumiyyətlə tibbə aid olmayan insanlar belə hətta artıq, belə deyək, e, qazanc məqsədi ilə deyim, artıq bir kömək məqsədi də ola bilər. Ana bunu eləsin və alınmasın. E, artıq hər kəs koronavirusu müalicə etməkdə belə deyək, mübarizə aparır Vələ. və siz bayaq qeyd etdiniz Çünki artıq bu kəssəf aparılmış müalicələr bədəndə, orqanizmda olan immunitet sistemini aşağı salır. Bu antibiotiklərin vurulmasıdır, gərəksiz yerə və Ən. s. Bu aqda danışaq. Konkret müalicə üsulu niyə tətbiq olunmur və niyə açıqlanmır ki, şəffaf olaraq insanlar ev şəraitində bu müalicələrdən istifadə etəsinlər? Bilirsiniz, hər bir xəstəliyin müalicəsində fər müalicəsə fərdi yanaşmaq lazımdır. Heç bir xəstəliyin müalicəsində şablonun reseptlərindən istifadə etmək mümkün deyil. Bu halda təbii ki, əlavə təsirlə ola bilən ağrılışmalar ola bilər. Digər bir tərəfdən ağrılışmaların səbəbləri biz əgər diqqət etsək, bir neçə ay əvvəldən başlayır. İndi də şey tutaq ki, insan fikirləşir ki, mən hər hansı bir e, tutaq dərman preparatı qəbul edim ki, yoluxmayım, xəstələnməyim. Ona görə insanlar əvvəlcə nə xəstələnməmişdən 1 2 3 ay var başqa elə müxtəlif antiviral preparatlar qəbul edirlər əsassız yerə. E, hətta isə yoluxmuyor bu insanlar. Müxtəlif e, tutaq ki, el dinə sistemlər qəbul edirlər demə müxtəlif tutaq ki vitaminlər qəbul edirlər və bunlar sonda tutaq ki vitamin tutaq ki deyimiz kimi orqanizmimiz xeyirli bir vasitədir. Amma onun yüksək dozası belə insan üçün zərərlidir. Və insanların bu kimyəvi tərkibli qəbulladığı antiviral preparatlar xüsusilə hələ koronavirusa yoluxmamış. Bu immun sistemin fəaliyyətini aşağı salır. Və o insanlar tutaq ki antiviral preparatı qəbul edib bir aydan sonra yoluxursa O artıq xəstəlik ağır keçidir. Xəstənin xəstəxanaya düşməsinin əsas səbəblərindən biri də buradan başlayır. Və digər e, ikinci bir məsələ. Xəstə tutaq ki, hiss edir ki, su febril hərarəti var. 37.1, 37 ki, 37, və bu hərarəti ciddi almır. Və bununla belə şəhərdə gəzir, işə gedir, müxtəlif işlərin görür. E, hətta e, belə deyək ki, işi olan insanlar test verməyə təşənnən çəkinir, ki, passiv çıxacaq, evdə oturacaq, küçəyə qoymayacaqlar. Və belə insanlarda tuta ki, hərarət qalxır, 38 temperatura qədər qalxana qədər, qalxana kimi bu başqa hərarəsizə preparatları qəbul edirəm. Müxtəlif tərkibli hərarəsizlər. Və bir 3 gün, 4 gün bu klinikası itir, əlamətlər itir, amma proses ağciərdə Ə, davam eləyir. Və bir də onda ə, deməli məsələ o yerə yetişir, gəlir çatır ki, artıq boğulmalar başlayır. Hissəsi, bəli, bəli. böyük böyük faiz hissəsi zədələnir və boğulmalar başlayır. Və o zamanda insan tutaq ki, həkimə müraciət eləmir və birbaşa üz tutur apteka və yaxud da dostdan, tanışdan şablon reseptlərə və bu halda başlayır istifadə etməyə. Tutaq ki, 3 gün, 5 gün istifadə eləyir, görür effekt vermir. Yəni təbii ki, effekt verməyəcək. Onun sonradan həkim baxmalıdır ə onun ağırlıq dərəcəsi qiymətləndirilməli, yanaş xəstəliklər qiymətləndirilməli. Ə, ehtiyac olsa laboratoriya analizə aparılmalı, ehtiyac olsa kompüter tomoqrafik müayinələr aparılmalı. Ə, və müxtəlif müayinələr ev şəraitində olsa belə aparılmalı. Ondan sonra dərmana təyin edilməli. Və bu insan gedir aptekə və aptekdə də aptekçi Ə, təbii ki, biz biznes maraqları Əlgün. xatırına müxtəlif dərman preparatlarından 1-2 qutu yığır və hətta ən güclüləri. Bəli, ən güclüləri dediyimiz hansı ki, ən güclüləri belədir ki, tutaşı antibiotika ən güclüdür. Biz olar ehtiyat antibiotiklər deyilir ki, son anda istifadə edirik. O antibiotiklər bunlar birinci sıra istifadə edilir, ilk dəfədən istifadə edilmir və insanda baş verə ağırlaşma. Digər ə, bir məsələ isə insanlar tutaşı xəstələnəndə zaman tipsizin də müxtəlif sahədə işləyən ıı, tutaq həkimlərlə və ya xüsusilə deyək ki, tibb bacıları ilə əlaqə saxlayırlar. Bu dəqiq qeyd etdiniz kimi bütün tibb sahəsində işləyən insanlar hamısı koronavirusun müalicəsi ilə məşğuldur. Bəli, hətta cərrahı, belə oftalmoloqu, belə ginekoloqu, belə ıı, hətta mən təcrübəndə olub mən görmüşəm ki, stomatoloqlar resept yazır koronavirusa. Və bunlar ıı, mən buna qənamıram. Bəli. Mən buna qənamıram. Əslində düzəldirlər. Sizin məsuliyyət xəstələndən şəxsin boynundadır. Öz sağlamlığın mütəxəssisə mütəxəssisə, yəni o sahə ilə məşğul olan insana yox. E, Tutarsız digər sahə mütəxəssisinə müraciət edir. Təbii ki, həmin sahədə işləyən insan, tutaq ki, infeksionistdirsə, bu, bu sahədə işləyən uzun illər təcrübəsi varsa bu sahənin və koronavirusun sonrakı ağırlaşması olan göz önünə gətirir və ona bir az ehtiyatla yanaşır. Və tutaq ki, biz bilirik ki, 3 gün sonra, 5 gün sonra nələr baş verə bilər və bunu nələr gözləməli. Amma ə, bu sahədə işləməyən, immunoloji ləhisi olan insanlar, belə dədir ki, ağ və qara tərəfə baxmırlar. Müxtəlif preparatlar təyin edirlər və nəticədə də vəziyyətinə nə gərəcəyə çatır, ağrılışmalara səbəb olur. Xəstə belə deyək, tamamilə ağrılışan kimi tutaşı ki, xəstəxanaya düşür və xəstəxanada təbii ki, ağrılışandan sonra ə, həkimlərdə hər hansı bir qeyri-adi qüvvə yoxdur ki, onlarda təsirləsin, ona sağalsın və ölüm hallarının baş verməsin səbəb olur. Ə, digər ə, bir tərəfdən də insanların özü də bəzən ə, bəzən öz başının macəralar aparır. Yəni bu gün çox Biz müşahidə edirik. Tutaq ki, bizə müraciətlə xəstəli, tutaq ki, baxanı görür ki, bu xəstə 10 gündür hərarətin içərisindədir. 10 gündür müxtəlif əlamətləri var. 10 gündür müxtəlif kimyavi tərkibli preparatlar içiblər. Və yaxud 10 günün içində 3-4 antivirus preparat qəbul ediblər. Yəni bunların hamısı ağrılıqlara səbəb olur. Amma əslinə qalan da insanlar, xəstələr isə əgər hə. bunlar e, birbaşa sahib həkiminasında həkimlərə müraciət etmələrlər, çünki onların bu sayı artıq müəyyən təcrübələri var. Bu insanlar artıq müəyyən qədər gün ərzində COVID xəstələrlə işləyir. Onlar müraciət etməllər və onlar da lazım olan istiqaməti istiqamətləndirir və, və onların nəzarətə müalicə yazılmalıdır. Bəli, onların o sahədə təcrübəsi müəyyən qədər var. Nəyinki tutaşı şey, bir stomatoloq ümumiyyətlə COVID haqqında heç məlumatı yox, təyinatlar verir. Hə. Və bunları məhəkkimlər həm həkim həmkarlarım günahlandırmır, məsələn, düz zəyləyirlər. Xəstələrin özünün məsuliyyətinin az olması bunu gətirib çıxarıb. Bəli, hətta belə deyək ki, mən bir neçə dəfə efirdən qeyd etmişəm, bir də qeyd edərəm, bir həftə, iki həftə moduldə işləyən tibb bacıları bu gün evlərdə müəyyən zələ yazar. Mən onları da qınamıram. Düz eləyirlər. Çünki insanlar öz ə, sağlamlığına bircanla yanaşırlar. Amma əslində belə bir Bəli, doktor. Qəzəy kimi çıxar. Amma əslində bu bütün bunlar yol verilməz haldır. Təbii ki, biz COVID-lə şəxs fərd olaraq özümüz ə, biz şəxsimiz mübarizə aparmalıyıq. Çünki biz bunu edirik həm ə, öz fərd şəxsimiz üçün, həm ailəmiz üçün, həm yaşlı insanlar üçün, həm uşaqlar üçün, körpələr üçün, bütün xalqımız üçün belə deyək, birlikdə ələlə verib bu mübarizəni adlamalıyıq və dövlətimizlə birlikdə bu mübarizəni birlikdə aparmalıyıq. Təşəkkür edirəm doktor, dəyərli fikirlərinizə görə bu COVID-in intensiv keçid dövründə Astanəda bizim qonağımız olduğunuz və bu gün də bir neçə müzakirələri, qərarları şərh etdik. Bir də daha təşəkkürlər. Qeyd etmək istəyirəm ki, qonağım tibbi üzrə fəlsəfə doktoru, həkim infeksionist Vüqar Cavadzadə idi və biz bu gün COVID-dən danışdıq və həftənin gündəmini müzakirə etdik. Verilişimizi sizə bura qədər sona çatdı. Hələlik. Sağlamat qalın. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.